Salam, xoş gördük əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugün olan ən vacib xəbərləri diqqətinizə çatdırırıq. Məşhur aktyorumuz Rasim Balayev televiziya kanallarından şikayətçidir. Əxlaqsızlar küçə adamları efirə çıxır deyərək sərt tənqid edib. Xalq artisti Rasim Balayev televiziyalardan şikayətlənib, efirə çıxan məşhurları sərt tənqid edib. Efirə küçədən keçən adam çıxa bilmirdi. Bugün küçə adamları ekrandadır. Əxlaqsız adam mənə əxlaqdan dərs deyir. Rüşvətxor adam mənə rüşvətdən dərs deyir. Nə bilim, ağılsız adam mənə ağıldan dərs deyir. Bəs hardadır bunlar? Nə cürə giyinirlər, çıxırlar səhniyə, ekrana? Yaxşı, bunun öz yiyəsi yoxdur, əri yoxdur, qardaşı yoxdur, bacısı yoxdur, nə bilim, ailəsi yoxdur. Bəs bu televiziyanın sədri yoxdur. Amerika prezidenti Donald Trump'ın çılpaq heykəli rekord qiymətə satılıb. Julian Sarkis'in hərraj evində Amerika prezidenti Donald Trump'ın çılpaq heykəli 28 min dollara satılıb. Bu barədə Raw Story məlumat yayıb. Anarxistlərin hazırladığı heykəli Travel Channel telekanalında yayımlanan paranormal hallar haqqında Ghost Adventures, yəni kabus sərgüzəşləri verilişinin aparıcısı Zach Bagans əldə edib. O heykəli Las Vegas'daki kabuslar muzeyində nümayişə çıxaracağını bildirib. Virtual gerçəklik avtomobili satışa çıxarıldı. Daha ətraflı növbəti sujetimizdə. Çox da uzaq olmayan bir gələcəkdə 3D texnologiyası ilə öz avtomobilinizi yaradacağımıza inanan Hakkert və Siemens şirkətləri La Bandita adlı maşın hazırlayıb. Dünyanın ilk virtual gerçəklik avtomobili yaxın aylarda satışa çıxacaq. Öncədən sifariş etmək istəyənlər markanın saytına müraciət edə bilərlər. Qeyd edək ki, La Bandita'nın fotoları indidən sosial mediada maraqla qarşılanıb. Azərbaycanlı aktrisa Türkiyənin məşhur serialı Diriliş Ertuğrul'a çəkildi. Türkiyədə yaşayan Azərbaycanlı aktrisa Könül Nağıyeva TRT-nin ən reytinqli serialına çəkilib. O, Diriliş Ertuğrul'da Monqol ovçusu Alangoy, yəni Almıla Hatun obrazını canlandırıb. Könül serial üçün saçlarından belə imtina edib Nağıyeva, bunun üçün at çapmaq, qılıncı oynatmağı da öyrənib. Serialın ötən gün yayımlanan bölümündə aktrisa baş qəhrəman Ertuğrul'un ordusuna daxil olur və öz əcdadlarının intiqamını almaq istəyir. Səlim Müslümovun infarkt keçirməsi xəbərinə ex-nazirin köməkçisindən açıqlama. Sosial Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov infarkt keçirərək təcili şəkildə xəstəxanaya yerləşdirilməsi ilə bağlı xəbərlər təsdiqini tapmayıb. Məsələni dəqiqləşdirmək üçün Səlim Müslümovun mobil telefonuna zəng edilib. Telefona cavab verən və özünü Səlim Müslümovun köməkçisi kimi təqdim edən şəxs xəbərin yalan olduğunu bildirib. O deyib ki, hazırda Səlim Müslümov istirahət edir və səhhətində heç bir problemi yoxdur. Səlim müəllim infarkt keçirməsi və təcili xəstəxanaya yerləşdirilməsi ilə bağlı yayılan xəbərlər doğru deyil. Onun səhhətində hər hansı bir problem yoxdur. Hazırda isə evində istirahət edir. Xatırladaq ki, Səlim Müslümov 2018-ci ilin aprelində Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsindən azad edilib. Zaur Bəxşəriyevin verilişində məşhurlaşan həkimin həbsindən sonra onu da həbs gözləyirmi? Vəkildən açıqlama. Zaur Bəxşəliyevin, bizim nəsən verilişində iştirak edən həkimin saxtakarlığı ortaya çıxıb. Belə ki, verilişdə iştirak edən həkim ginekoloq Natiq Məhərrəmov saxta, qanunsuz, lazımsız və bahalı dərmanların xəstə insanlara satılmasından köməkliyə edib. O zaman belə bir sual ortaya çıxır ki, bu cür həkimləri efirə çıxarıb onu reklam edən jurnalist məsuliyyət daşıyırmı? Sualımıza vəkil Vamiq Şükürovdan cavab almağa çalışdıq. Vamiq bəy reklam haqqında qanuna əsasən heç bir dərman vasitələri kütləvi informasiya vasitələrində reklam oluna bilməz. Yəni, heç bir jurnalistin ixtiyarı yoxdur ki, hər hansı dərmanın insanı qısa müddətə sağaltması ilə bağlı reklamını aparsan. Və yenə bu qanuna əsasən heç bir tibb işçisinə, yəni həkimin hansısa xəstəxanada hər hansı bir dərmanın təbliğatının aparması, onun satışını təşkil etməsi də qadağandır. Əgər bu sadaladığım hallar aparıcı tərəfindən icra olunarsa, o zaman aparıcının məsuliyyəti yarana bilər. Amma aparıcının həkimin fırıldaq olduğu təqdirdə məsuliyyətə cəlb olunması ilə bağlı bir maddə nəzərdə tutulmuyub. Bəlkə bu həkimin əməli ağır cinayətlərə daxildirsə, yalnız o halda jurnalist məsuliyyətə cəlb oluna bilər deyib.
Yəni, bütün bunlardan belə nəticə çıxarmaq olar ki, insanların çarəsiz vəziyyətindən istifadə edib öz mənfəətini güdmək yalnız jurnalistin öz vicdanına qalıb. Bugünə olan xəbərləri mənim təqdimatımda izlədiniz. Sağ olun, salamat qalın.